biz yenə həmin o qalmaqallı Sovetski ərazisindəyik. Burada deməli qanuni qüvvəyə minmiş məhkəmə qərarı vardır. Bir evin boşaldılması ilə bağlı, amma bir şəxsə aiddir o. Yəni həmin şəxsə aiddir. Ondan başqa orada digər mülkiyyətçilər də var və həmin mənzildə həmin ünvanda naturada paylar ayrılmayıb. Yəni bu günləri deməli Yaşar familiyan necə oldu? Əliyev Yaşar. Yəni Əliyev Yaşarla bağlı evin boşaldılması ilə bağlı qərar var. Adam əşyalarını yığıb deyir mən çıxıram evdən. Problem yoxdur. Amma digər şəxslər onlarla bağlı məhkəmə qərarı yoxdur. Biz də Azərbaycanda qanunun aliliyini tələb eləyiriksə, gərək istəyiriksə gərək qanunların tam riayət olunmasını tələb eləyək. Bu baxımdan da bu məhkəmə qərarı ilə digər mülkiyyətçilər, digər şəxslər evdən çıxarıla bilməz və o ev sökülə bilməz. Mən xahiş edirəm aidiyyatı dövlət qurumları, aidiyyatı yəni icra hakimiyyəti və digər yəni səlahiyyətli şəxslər bu məsələyə diqqət yetirsinlər. Bu günləri burada hər hansı söküntü aparıla bilməz. Biz həmin məhkəmə qərarının izah olunması üçün həmin məhkəməyə müraciət etmişik. Və ümid eləyirik ki, həmin məhkəmədə elə izah verəcək ki, yəni bu günləri o qərar bir şəxsə aiddir. Borçlu burada bir şəxsdir, o da evdən çıxır, problem yoxdur. Əşyalarını götürüb çıxır. Bax belə, biz də buradayıq, çay süpürəsi təşkil eləyiblər, samavar var. Kim istəyir gəlsin? Kim istəyir gəlsin, gözləyirik. Qəşəng də hava var. Durun gəlin, buradayıq biz. Hamımız buradayıq qonşular olaraq. Biz Yaşar müəllimin ailəsinə dəstəyə gəlmişik burada. Yəni bu qanunsuzluqlara son qoyulsun. Və burada o mülkiyyətçilər görsün, digər mülkiyyətçilər, Cavad müəllimə aydınlıq verdi kimi digər mülkiyyətçilərlə bunlar razılaşdırılmayıb. Bircə Yaşar müəllim demək burada onu da razılaşdırılmayıb. Lakin amma Ali Məhkəmənin qərarı olduğu üçün o hazırdır evi tərk eləməyə. Bəli, məhkəmələr də sifarişli qərarlar qəbul ediblər. Birinci instansiya məhkəməsi, inzibati demək məhkəmə demək qərar verib ki, 75 min vətəndaş götürsün mülkiyyətinin boşaldılması haqqında qərar verib. Apellyasiya məhkəməsi həmin qərarı qüvvədə saxlayıb və sonradan Ali Məhkəmə də yenə də həmin qərarda heç bir dəyişiklik etmədən həmin qərarı qüvvədə saxlayıb və digər mülkiyyətçilərin olmağı da artıq orada nəzərdən qaçıb və yaxud da hakimlərin o sifarişli qərarlar sifarişli məhkəmələrlə işlədiyinə görə, sifarişli qərarlarla işlədiyinə görə digər mülkiyyətçilər onların ola bilsin ki, gözündən yayınıb və digər mülkiyyətçilər haqqında heç bir qərarlar qəbul olunmayıb və bugün digər mülkiyyətçilər həmin mənzili boşalda bilməzlər, yəni onlar burada yaşayırlar. Onların mülkiyyət toxunulmazlığı var və onlar mülkiyyətlərini tərk eləmirlər. Mən Həsənov Qafur, Səhəd Üstəm 31. Mənə gülünc gələn nədir? Keçən il mənə vermişlər inzibatı məhkəməyə. Tam əsassız, çox belə gülünc gülməli bir iddia ilə. Onda Əz müəllimin qəbulunda oldum, iddia götürüldü. Qəribəsi odur ki, bu il Elşad müəllim Həsənov icra hakimi olaraq özü də hüquqşünas olaraq, təzdən həmin o gülməli iddia ilə bir daha məhkəməyə verilmişəm. Azdan çoxdan olan kvadratımı, yəni 44 kvadratla 69 min o köpük quruşu da var. Sağ olsun, onu vurublar şotquya. Həmin yenə o qeydirmə gülünc gülməli iddia ilə bir daha bugünkü icra hakimiyyətimiz tərəfindən mən yenə məhkəməyə verilmişəm. Açıb məhkəmənin o iddiasını oxuyanda adama gülməli gəlir. Mən məsələn hüquqi savadım da bu iki ildə marifləndiyi, öyrəndiyi maddələri də, bütün bizim haqlarımızı da. Açıb o gün gəlib iddianı götürürəm. Bu yanda çıxarışım yazılıb, tam mülkiyyətimin olan ərazim çıxarışda yazılıb. Bu yanda bunların iddiası ilə heç cür düz gəlmir. Gülməli, bir dənə xahişimiz odur ki, xahişimiz yox, daha uca bizdə tələbdir. Ki, bir dənə bu məhkəmə işlərimiz açılıb araşdırılsın. Adiyyəti orqanlar tərəfində bu gülməli, qəliz, belə heç yana sıxmayan iddialar bir dənə açıb araşdırılsın, prokurorluqdur, xüsusi şöbədir, müəyyən o lazımı orqanlar, adiyyəti orqanlar tərəfindən bu məhkəmə proseslərimiz bizim açılsın, araşdırılsın ki, bu cəmaat gülməli bir vəziyyətdir. Bugün bizim
Hamı deyir ki, ədalətli məhkələrimiz, ədalətli hüquqşünaslarımız, ədalətli hakimlərimiz olurlar. Biz nəyə görə şikayətimizlə Avropa məhkəməsinə gedib çıxmalıq? Öz evimizin içində bu işimizi həll eləyə bilmirik ki, Avropaya müraciət eləyək. Elə bu işlərimizi öz evimizin içində həll eləyək də. Nə üçün bugün bizim evimizin içinin söhbəti qıraq yerdə hallanmalıdır? Yəni, mən ümumi deyirəm bunu, ümumi şəkildə deyirəm. Gülüncdir, gülməlidir. Nə üçün güldürək? Biz qırağı niyə özümüzə güldürək? Da bu boyda biabırçılıq, bu boyda belə bir savadlıq deyəsən adam dilinə gətirə bilmir. Çünki qarşı tərəfdə də savadlı hüquqşünas hələ bizim öz icra kimimizdir. Alimli dərəcəsən gəlib çıxmış adamdır. Rüşvətlə görülən işlər. Bu açıq aydın görsənir ki, bu iddia tam sifarişli iddiadır. Tamca. Həm də ki, sonucu artıq bu qalan sakinlər demək olar ölümə hazır adamlardır. Ölüb gedəndən sonra yenə balalarımızı, haqqımızı, balalarımızı tapdalamışın, balalarımızı alacaq. Şəxsən burada oturanlar artıq ölümünə hazır adamlardır. Əgər bizim tərəfdən da indi istəsə danışıram, sinir sistemim daha hamısı bir-birinə qarşı üzüm sirmələr artıb. Malicəsiz daha bu haqqsallar mənə imkan verir ki, maliciyə də gedim. Özümü də pis edirəm, mənim kimi bütün bu sakinlər, qalan sakinlər. Hamısı artıq sinir sistemimdir ki, danışıram, svet sirmələr artır. Mən nə üçün əziyyət çəkməliyəm? Əgər haqdan, ədalətdən, demokratiyadan danışırıqsa, nə üçün bugün rüşvətlə görülən işlər, kiminsə şək şübhəsi varsa, gəlsin bizim bütün iddialar, məhkəmə proseslərinin iddialar açıb oxusun, iki səhifəsindən ehtiyac var, bir səhifəsindən, beş cümləsindən görürsək ki, orada qanunsuzluqdir, sifarişdir. Da bu dərəcədə, gənə deyirəm, gedib səsimiz arası çatmır, artıq çatmalıdır. Artıq bizim səsimiz çatmalıdır, hüquqlarımızın pozulması tanınmalıdır. Bizdə də, deməli, adım Fuaddır, Səyid Rüstam 28 küçəsində bizim ünvanımızdır. Deməli, ayın 17-sində səhər-səhər heç bir xəbərdarlıq eləmədən gəldilər. Deməli, evimizin bir hissəsini vurdular. Mebel əşya qarışıq, evdə, yəni, qonşu evdə də, yəni, ümumi həyətdir bizdə. Obri evdə anam, ailəm ola-ola. Gəldilər, heç bir xəbərdarlıq eləmədən gəldilər, evimizi vurdular. Özdə ki, bizim faktiki sahəmiz tam sənədlə uyğun gəlir. Yəni, əlimizdə tam sənədlərimiz də var. İşimiz məhkəmədə olaraq, məhkəmə prosesində olaraq, heç bir əllərində qərar olmadan gəldilər, xəbərdarlıqsız evimizi vurdular. Evimizin bir hissəsi. İndi biz də görün, ondan sonra da bizi köçürməmiş, qonşunun evini vurmaq istədilər. Neçə dənə hücum elədilər. Dava qırğından 21-ci əsrdə biz dava qırğın eləyirik. Özdə görün kimə qarşı, məmurlara qarşı. Hansı ki bizləri qorumalıdır. Bizim hüquqlarımızı qorumalıdır. Hal-hazırda da biz indi bu sakinin evini sökmək istəyirlər, Orxanın evini sökmək istəyirlər. Biz də hamı bir adam kimi, bir nəfər kimi onun evini qoruyacağıq. Çünki qanunsuzluğa, bu dərəcəsində qanunsuzluğa yol vermək olmaz. Konkret olaraq demişəm, mənim sənədlərim var, mənim hüquqlarımı tanıyın. Mənim adıma ev var. Heç kimin atası alıb mənə ev verməyib ki, durub mənim gəlib evimi söksünlər. Bu bir. İkincisi də ki, qanun var, konstitusiya var, qardaş. Qanunla gəlin məhkəməyə çağırsınız, nəyə çağırsınız? Qanunla hər şey. Mənə durub, mənə boş-boş çağırılır icra hakimiyyətindən. İcra hakimiyyəti şeyə deyir, nədir? Maliyyə xidməti rəisinə deyir ki, nə qədər pul düşür. Mənə pul düşür söhbəti deyil, mənim qanunla haqqımı verin. Siz kimsiz? Deyir, biri 5 min verir, biri 10 min verir. Dilənçi süzsüz. Dilənən süzsüz, qardaş. Mənim haqqım nədir, onu verin. Heç kimin atası alıb mənim üçün ev tikməyib, qoymayıb burada ki, mən durum bunun evindən çıxım. Qanunla mənim sənədim var, evim var, gəlin adam balası kimi mənə köçürdüm, mənim kompensasiyamı verin. Yoxsa durub mənim hüquqlarımı tapdalayırlar, atamı çıxardılar, atamın ayrıca kupçası var. Mənim ayrıca kupçam, bacımın ayrıca kupçası. Bu boyda mal mülkü dədə babam qoyub ki, gəlib hansısa oğraşın biri gəlib söksün. Xeyri ola, Zülfəli kimdir ki? Və yaxud Cavanşir kimdir ki? Mənim görürsünüz də, gəlirlər vətəndaşın evini sökürlər. Məhkəmələr hamısı sifarişlidir. Yəni, konkret olaraq icranın, maliyyənin sifarişi ilə məhkəmələr qərar verir. Əgər bu formada, yəni insanın vətəndaşlığı, bunun yaşama hüququn konkret olaraq əlindən qeyri-qanunlu şəkildə alırlar. Yəni, baxmayaraq ki, atasını veriblər, orada isə 3 nəfər verəsə var, ayrı-ayrı kupçaları var. O formada hamı bilir bunu, amma yenə də sökürlər. Yəni, biz məhkəmələrə inanmırıq. Və ədliyə gedəndə də, ədliyədə də dedik ki, və ədliyəni orada indi yadıma sala bilmirəm həmin insanın adına. Ona sadəcə bildirdim ki, mənə bir dənə qanunun işlədiyi yeri göstərin mənə. Gedim orada dayanım, öz hüquqlarımı tələb edeyim. Heç kim bizə bir yer göstərə bilmir, qardaş. Bir nəfər insan bizə deyə bilmir ki, vəzifəli şəxslərdən gedir söhbət.
sizin istəyiniz, bizim istəyimiz nədir? Bizim istəyimiz qanunun aliliyidir. Ədalətli hökmlərdir, ədalətli məhkəmələrdən qərarlardır. Çünki bura nəyə görə biz bu problemdə yaşayırıq? Çünki düzgün qiymətləndirilmir, düzgün ölçüşə aparılmayıb deyənə biz 2 ildir bu əziyyəti burada çəkirik. Vətəndaşlar burada hamı bildirirlər hansı əziyyəti çəkmişik. Yəni hər bir evin belə deyək, ailənin tərkibində yaşlı insanlar da var, körpə insanlar da var orada, körpələr yaşayır həmin evdə, hansı ki bu dövlətin gələcəyi də həmin insanlar. Yəni bu qanunsuzluq o səviyyədədir ki, bizim yaşamaq hüququmuzu əlimizdən alıblar. Yəni biz yaşamaq üçün elə bir ki, necə mübarizə aparırıq, yaşamaq üçün mübarizə aparırıq, evimiz üçün yox, var dövlətimiz üçün yox, kimisə pulunu istəmirik. Bizim mübarizəmiz burada qalıb yaşamaqdır, yəni Azərbaycandan gedir söhbət. Bu dövlət kimin dövlətidir? Biz xalqıq da, xalqın dövlətidir. Dövlət şəxsən mənim dövlətimdir. Mənim öz dövlətimdə nəyə görə bu formada özümə yaşamaq hüququ uğrunda mübarizə aparmalıyam? Yo, nəyə görə də? Kimə nə etmişik biz? Heç kimə, nə, belə deyək, nə dövlətə qarşı çıxış etmişik, nə hansısa bir belə deyək, terror təşkilatının üzvüyük, nə bir şey, yəni yoxdur, cinayət yoxdur bizim üzərimizdə. Amma bizi məcbur ediblər ki, burada yaşamaq hüququnda mübarizə aparaq, haqlarımıza görə. Ədalətli qərarlar yoxdur, bir dənə ədalətli məhkəmə qərarı yoxdur bu ərazidə. İnzibati məhkəmə qərar verir, vətəndaşın, burada yaşayanların heç birinin o qərardan xəbəri yoxdur. Nə onlara izvişeniyə, belə deyək, xəbərdar edici məktublar göndərilib, nə bir şey olunub burada. Yəni təsəvvürünüzə gətirirsiniz, nə deməkdir bu? Evdə 3 mülkiyyətçi vardı, 3 mülkiyyətçi. Qərar çıxıb 1 mülkiyyətçiyə münasibətdə. Mən ümumi nəzərdə tuturam bu ərazidəki ümumi işləri. Yəni siz çoxu ilə tanışsınız. Bəli, bəli. Ümumiyyətlə ümumi işləri. Bu əvvəl sökülmüş ərazilərdə də siz insanların hüquqlarını müdafiə eləmişsiniz. Burada ümumi olaraq necədir vəziyyət? Orada ümumi olaraq qanuni qüvvəyə minmiş məhkəmə qərarı bu evlə bağlıdır. Əliyev Yaşarla bağlıdır. Digər mülkiyyətçiləri, yəni onun izahını verdi. Digər ünvanlarla bağlı qanuni qüvvəyə minmiş məhkəmə qərarı yoxdur. Yəni yekunlaşma mərhələsindədir. Eləsi var apellyasiya mərhələsindədir. Siz burada təqribən 16, 17, 17 yanvarda yəni şahid oldunuz. İnsanları necə polislə tutub kənara çəkib evlərini sökürdülər. Bu qətiyyən yol verilməzdir.